vasalma mən Kilsin əgər yüzüm evirsən qaralma mən Kitirsə yüz bəlana uşəl vasalma mən Kilsin əgər yüzüm evirsən qaralma mən Netkey men ul raqibira kim qurur basi Meru vafa raqib ya jabru jafalmanya Meru vafa raqib ya jabru jafalmanya Begana bolsa aqılmak Tirda dinli ta Şün bol gül Tari sifatim Aşınama Şün bol gül Tari sifatim Aşınama Közümdün artık zafiyet mi? Bildim yaraşmasın bu ahvamama Dərdim kürür bu alıcədə zayit məqdimim Şimcəm də dərdi eşkür afamamə Kəngilge kim yakar Təşvişi bir cihət gör Ahır sən alma Təşvişi bir cihət gör Ahır sən alma Təşvişi bir cihət gör Ahır sən alma